Yəni axır vaxtlar qardaşlardan bəzi xəbərlər eşidilir. Bəzi qardaşlar isə gəlib şikayət edir. Yəni bu tək mənə yox, yəni başqa tələbələrə də çox deyilib. Ki görürsən qardaşlar ailələrinin tərbiyəsinə yaxşı fikir vermirlər. Yəni təbii ki söhbət hamıdan getmir. Yəni fikir verən qardaşlarımız da çoxdur, amma bu barədə sanki cəhlənkarlıq yaranıb. Yəni övladların tərbiyəsinə yaxşı fikir vermirlər. Bu barədə cəhlənkarlıq yaranıb. Övladların yəni Quran sünnə üzərində tərbiyə olunmasına fikir verilmir. Bu da çox yəni baş verən hallardandır. Ona görə istədim ki, yəni əslində problemi bir-bir məsələ ilə həll eləmək çətin məsələdir. Yəni bir məsələni gətirəsən ki, bu şey baş verir, bunu həll eləyəsən. Bu şey baş verir, deyəsən ki, Allahdan qorx, belə eləmə. Bu şey baş verir, Allahdan qorx, belə eləmə. Görürsən ki, mümkün deyil həll eləmək. Lakin onların hamısının bir dənə həlli var. Kim bu şeyi özündə düzəltsə, inşallah bütün problemlər onda həll olar. O da nədir? Tövhid. Tövhidin təhqiqi. Tövhidi gerçəkləşdirmək. Və bəzən qardaşlarımız elə bilirlər ki, tövhidi təhqiq etmək rububiyyə tövhidi, uluhiyyə tövhidi, ad və sifətlər tövhidin mənasını bilməkdir mücərrəd. Tərifi nədir? Allahdan qeyrisinə ibadət eləmək. Uluhiyyət, Allahın feillərini təkləşdirək, rububiyyət, Allaha qulun feillərini təkləşdirək, uluhiyyət, Allahın ispat etdiyini ispat edək, inkar etdiyini inkar edək, ümumi şəkildə inkar edək, təfsilatla ispat edək, bu da ad və sifətlər tövhidi. Əfsus, biz tövhid əhliyik. Yox, vallahi belə deyil. Əsl tövhid əhli ondan gün ərzində, həftə ərzində, ay ərzində, il ərzində, istəyir özü ilə Rəbbi arasında, istəyir özü ilə məxluqat arasında olan müamilənin düzəltməsidir. Bax, bir də təkrar edirəm. Əsl tövhid insanın gün ərzində, hətta dəqiqə və saat ərzində, ondan da qısa, gün ərzində, həftə ərzində, ay ərzində, il ərzində, özü ilə Rəbbi arasını və özü ilə məxluqat arasını düzəltməsidir. Və buna tövhidi gerçəkləşdirmək deyilir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu kəslər haqqında deyib ki, onlar cənnətə sorğu-sualsız girəcəklər. Onlar cənnətə sorğu-sualsız girəcəklər. Lə hisəb və lə əzəb. Nə haqq-hesab yoxdur onlara, heç bir sorğu-sual yoxdur onlara. Nə də əzab yoxdur onlara. Necə ki, Abu Bakır radiyallahu anh onu istəyirdi öz üçün. Deyir ki, ya tayır, mə'an əmək, ya tayır. İki, ey quş, bir quşa baxır. İki, sən nimət içindəsən. İki, lə hisəb və lə əzəb aleyk. İki, sənə nə hesab var, nə əzab var. Amma Abu Bakır özü qorxurdu ki, haqq-hesab olmaq. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onlar haqqında deyib ki, onlar hesabsız və əzabsız cənnətə girəcəklər. Ona görə Şeyx Muhammed Süleyman Təmimi rahimahullah öz tövhid kitabında deyir ki, mən haqqaqat tövhid daxaləl cənnətə bi qeyri hisabin vələ əzəb. Əgər kim tövhidi gerçəkləşdirərsə, cənnətə sorğu sualsız girəcək. Haqqı hesabsız və bu hədisi gətirir. Hansı hədis? Hansı hədis bəbi? Hə? Hansı hədis? Kim deyə hansı hədis? 70 min. 70 min, əhsən. Yəni, 70 min hədisi gətirir. Yəni, 70 min nəfər olacaq ümmətimdən. Onlar cənnətə sorğu-sualsız girəcəklər. Və deyilər, ya Rasulallah, onlar kimdir? Ondan qabaq sahabələr ixtilaf edirlər bu kəslər haqqında. Onlar kimdir? Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, humul ləzinə lə yəstərqun və lə yəktəbun və lə yətətəyyərun və alə Rabbihim yətəvəkkəlin. Deyir ki, o kəslər ki, rüqiyyə tələb etməzlər. Yəni, kiməsə deməzlər ki, qardaş, gəl mənə rüqiyyə ilə xəstəyəm. Və sonra deyir ki, və lə yəktəbun dağ basmazlar, yəni insanda bir yara olanda onun üzərində dağ basardılar, qızdırıb odu basardılar ki, sağalsın. Sağalmayan yaraları bu dağ basma sağaldır. Yəni güclü müalicə üslubudur. Bunun hökmü, zətələxir, bunun hökmü
mekruhtur. Haram değil. Çünkü Peygamber sallallahu aleyhi ve sellem bir hadiste gelip ki de ki inni la uhibbu zalik. De ki ben onu sevmirəm. Yani onunla müalicə etməyi sevmirəm. Bu iki hadisi cəm eləyəndə görürsən ki oradaki Allah Resulü bir hadisdə gəlib ki mən sizi bundan qadağan edirəm. Bir hadisdə gəlib ki inni anhaakum an zalik. Sizə bundan qadağan edirəm. Başqa hadisdə ki inni la uhibbu zalik. Və iki hadisi cəm eləyəndə görürsən ki bu yerdəki qadağa yəni kiraha təhrimiyyə deyil, kiraha nədir? Tənzihiyyə. Yəni haram deyil, nədir? Məkruhdur. Və deyir ki mən onu sevmirəm. Çünki o nədir? Əziyyətlə müalicə etməkdir. Və həmçinin deyir ki humun ləzinə lə yəstəqun və lə yətətayyarun. Uğursuzluğa yozmazlar bir şeyi. Bir şey görəndə uğursuzluğa yozmazlar. Yəni tatayır. Əvvəl bilirsiniz ki ərəblər quş uçururlar. Sağa uçsa belə olacaq, sola uçsa başqa cür olacaq və s. Bu da uğursuzluqdur. İndi günümüzdə tatayırlar var. Nədir onlar? Pişik keçəndə belə oldu, qara sap bağlayanda belə olur, nə bilim, tək səbir olanda belə olur, qaşıq düşəndə filan şey olur. Hamısı mövhumatdır yəni. Hamısı cəfəngiyyatdır. Yəni, heç bir yəni, fayda yoxdur onları danışmağın. Əksinə nədir onlar? Şirkdir. Yəni ki, bir an sual verəcəm. Kim deyər? Amma mən soruşacağım. Heç kimə qaldırmasın. Yəni, zəhmət olmasın. Kim deyər? Nəyə görə şirkdir? Ha, təzə gələn qardaş. Nəyə görə pişik keçəndə insanlar dikbeli olur və qaşıq düşəndə deyir, yəni, filan şey olacaq. Nə bilim, filan şey olanı, filan şey. Allahdan qeyrisindən qorxmaqdır. Allahdan qeyrisindən. Qorxmur ki onunla. Onun istəyir də yəni. Əlamətindən qorxur da yəni. Biraz da dəqiq. Biraz yaxın. Allah bağlanır, qeyrişə bağlanır. Biraz da dəqiq. Etiqad edir də yəni. Nəyə etiqad edir? Yəni onun. Nəsə onda var. Nəsə olacaq ona? Təvəkkül. Əskədər. Yaxşı bax, qoy təlilini deyə. Bax, sanki bu insan etiqad edir ki, bu şey olmaqla nəsə təsir olacaq. Deməli təsirləri qoyan kimdir? Allah. Təsir edən kimdir? Qovundu Allah. Bu şeyi deməklə, eləməklə, etiqad etməklə buna sanki deyir ki, nəsə təsir baş verəcək. Fişik keçməklə nəsə təsir olacaq, dəyişəcək. Deməli, Allahdan qeyri nəsə təsir edən şeylər qoyur. Bu da nədir? Bu da nədir? Şirkdir. Bu da şirk olur. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm nə edib? Qadağan edib bunları. Sonra deyir ki, və alə rabbihim yətəvəkkəlun. Və öz rəblərinə təvəkkül edərlər. Yalnız təvəkkül. Və tohidin təhqiqi, aleykum salam və rəhmətullah. Diqqət elə, bura diqqət elə. Deməli, bax, bu çox önəmli mövzudur. Deyə bilərsən ki, tohidin təhqiqi bəs necə olur? Necə eləsək tohidi təhqiq etmiş olarıq? Yəni, Allah Rəsulü sallallahu əleyhi və səlləm hədisində çoxlu mənalar var. Böyük mənalar var. Nəyə görə bu hədis tohidin təhqiqi yerində gəldi? Fikir ver, rüquyə tələb etmək tohidə zərər gətirir. Əslində problem yoxdur burada. Bu da məkruhdur. Nəyə görə, əgər kimsə bir qardaşınızsa, gəl mənə rüquyə elə et, bu harama düşmür. Lakin 70 min nəfərdən çıxır. Nəyə görə çıxarır? Çünki Allaha təvəkkülündə problem yəni. Sanki o mənə gəlib eləyəndə, nəsə olacaq, amma özü eləyəndə onu neynəmir? Allaha təvəkkül edib qaldırmağı istəmir onu. Deməli, kimə bağlanmaq var? Məxluqa bağlanmaq var. Xaliqə yox, məxluqa bağlanmaq. Ona görə nə edir? O 70 min nəfərdən çıxır. Və təlilini axırda Allah Rəsuludur ki, və alə rabbihim yətəvəkkəlun. Yalnız Allaha təvəkkül edərlər. Alimlər umumən bu mövzunu, bu babı izah eləyəndə deyirlər ki, tohidi təhqiq etmək bir neçə şey nə olur? Birincisi, Allahın haqqını öyrənmək. Yəni, tohidi öyrənmək və şirkdən çəkinmək. Çünki Allah Azə və Cəllə ən birinci əmri nədir? Tohid. Ən birinci qadağası şirk. Ona görə mütləqdir ki, insan tohidi öyrənsin və şirki öyrənsin. Hətta şirkə düşməsin. İkinci, fərzləri boyununa düşən fərzləri vaxtı-vaxtında yerinə yetirmək. Bak, kim bunları düzgün eləyərsə, bu saydıqlarım, inşallah ki, o cənnətə sorğu-sualsız girənlərdə olacaq. Allah bizi onlardan əsin. İkinci, fərzləri yerinə yetirmək. Yəni, fərzlər haqqında ciddi olmaq.
birden süb namazına yatıb qalarsan. Əgər sən duranda yatıb hamı da ola bilər. Allah Resulü sallallahu aleyhi ve sellem'de baş verir. Sahabelerde baş verir. Alimlerde baş verir. Birden yatıb qala bilərsən. Düz qeyri ixtiyarı olmalıdır. İxtiyarla yox. Yatıb qaldın, o durursan, görürsən ki az qalıb vaxta. Səni orada vahimə basmırsa, bil ki sənin tohidində problem var. Səni həmin vaxt vahimə bürümüyübsə, bil ki sənin Rəbbinlə münasibətin hələ düzgün deyil. Hələ sən söhbəti tutmamısın. Hələ sən Rəbbinlə münasibətini düzəltməmisin. Və sən adi qalxdığın kimi qalxırsansa, vallahi bu problemdir. Ona görə fərzlər səndə elə olmalıdır ki, mümkün deyil. Nə olur olsun. Bəzən bir qardaş deyir ki, filan işləyəm, bu işə görə cümə namazına gedə bilmirəm. Birbaşa bilirsən ki, tohiddə böyük problemlər var. Subhanallah. İnsan işə görə cüməni tərk edərmi? Cümə namazı. Gör, tohid nə vəziyyətdədir ki, insan deyir ki, mən işə görə tohid, cümə namazına gedə bilmirəm. Allahu akbar. Səni yaradan, səni ruziləndirən, sənə bəxş edən, Ələm nəcəalləhu aynəyni. İki göz vermədikmi? Və lisənəm və şəfətəyni. Danışan dil iki dodaq vermədikmi? Bu qədər nimətlər verən Allah. Və sən cümə namazını tərk edib işə gedirsən. Və vallahi, və fiz səmai rizqikum və mə tuadun. Sizə vəd olunan ruzilər göydədir. Allah qatındadır. Ləhu məqalidus səməvəti vəl ard. Göylərin və yerlərin açarları Allahın əlindədir. Yabsutur rizqə limən yəşə və yəqdir. İstədiyinə rüzisini açır, buraxır. Allah Azze və Cəl. Allahın əlindədir. Heç kim öz iradəsinə, öz elminə görə əldə eləməyib. Öz elminə görə iddia edənlər Qarunun misalındadırlar. Allah yerə batırdı onu. Dedi ki, bunlar hamısı məndə olan elmə görə olub. Məndə olan qüdrətə, gücə, məndə olan iradəyə görə olub. Allah Azze və Cəl onu da onun sərvətində batırdı yerə. Bu hamısı tohidə müxalifdir bunlar. Ona görə fərzlər ikinci ən böyük fərzlərdir. İnsan fərzlərdə o qədər ciddi olmalıdır ki, yəni fərzlərdən heç nə onu yayındırmalı deyil. Nə o, nə də onun ailəsi. Və kişi öz ailəsindən məhsuldur. Kişi öz zövcəsindən məhsuldur. Əgər zövcə evdə namazı gecikdirirsə, ey kişi, sənin üzərindədir o haqq. Vallahi sən cavab verəcəksən Allaha. Cavab verəcəksən. Deyəcək, niyə zövcən namazı gecikdirirdi? Niyə zövcən şəri qiymə fikir vermirdi? Niyə zövcən uşaqları düzgün tərbiyə etmirdi? Niyə zövcən filan haramlara baxırdı? Niyə zövcən filan Facebooklar, Instagramlar və s. və s. yerlərdə yəni o həmin kanallarda iştirak edirdi? Vallahi həmin kanallarda iştirak edən elə bir insan yoxdur ki, harama batmasın. İstəyir kişi olsun, istəyir qadın olsun. Orada milyon dənə kişi çıxır insan qabanına. Milyon dənə qadın çıxır. Sən necə baxırsan ora? O milyon dənə günahlar sənin qəlbivə təsir edir. Və bax, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Uridəl fitanu aləl qulub deyir ki, fitnələr qəlblərə ərz olunacaq. Deyir ki, ey yuma qalbin uşribəhə hər hansı bir qəlb oradan içərsə nukitə fi qalbihi nukitəsən səudə deyir ki, qəlbinə qara nöqtə düşəcək, 100 dənə şəkil keçir haram şəkillər və 100 dənə günah, bəlkə də 1000 dənə, bəlkə də hətta bəziləri musiqili və sonra sən deyirsən ki, evdə əminamanlıq yoxdur, zövcə ilə münasibətim düzgün deyil. Hamısı tohiddir problem. Tohiddə olan problemə görə, bax, bunlar hamısı, yəni problemlər baş verir. Nə qədər ailələr var, gəlib şikayət edir yoldaşından. Özündə də ondan çox problem var. Deyirsən, sən islah eləməmsən, sən çalışmamısan. Səhər getmirsən işə, axşam gəlmirsən evə. Fikirləşmirsənmi ki, zövcən nə dərs keçir, nə şəhər elm öyrənir, kimdən nəsiyyət götürür, hansı dərslərə qulaq asır? Əgər zövcə evdə islah olmadısa, övladlar necə islah olacaq evdə? Ona görə ən birinci öz nəfsimə, sonra da qardaşlara nəsiyyətim odur ki, evdəkiləri islah etmək lazım. Evdəkiləri islah etmək, ümməti islah etməkdir.
Eğer kim istiyse ki davet gelsin, ehli sünne yayılsın, selefler yayılsın, birinci öz evini ıslah eləsin. Vallahi bu barədə səhlənkar olmamaq lazım. Çünkü bu barədə səhlənkar olmaq tohidin naqisliyindən ve bu bize buyrulan emirlerdendir. Ne deyir? Allah Azze ve Celle deyir ki, وَأْمُرْ اَهْلَكَ بِالصَّلَةِ وَاسْتَبِرْ عَلَيْهَا deyir ki, öz əhlinə namazı emr elə ve deyir, onun üzerinde istibar ol. İstibar nedir Muhammed? İstibar nedir Muhammed? Ha? İstibar nedir? Nedir şey? Şiddetli səbir etmə. İstibar nedir? Şiddetli səbir etmə. Allah Azze ve Celle deyir, emr elə namazı öz əhlinə ve demir ki, narahat olma. Demir ki, səbir elə. Deyir ki, istibar elə. Çünkü bu nədir? Şiddetli işlerdendir. Ve İsmail Aleyhisselam hakkında deyir ki, وَكَانَ يَعْمُرُ أَهْلَهُ بِالصَّلَاتِ وَكَانَ عِنْدَ رَبِّهِ مَرْضِيَّ deyir, o öz ailəsinə namazı əmr edərdi ve buna göre Allah ondan razı qalar. وَكَانَ عِنْدَ رَبِّهِ مَرْضِيَّ Rəbbi qatında razı olan kəslərdən yazılardı. Ve sonra tohidin təhqiqindən bilməli hansı oldu? Birinci, Allah'ın haqqını öyrənmək ve şirkdən çəkinmək, bunları öyrənmək, yola düşməmək. İkinci, fərzləri yerinə yetirmək. Üçüncü, büyük günahlardan çəkinmək. Əgər bir şey barəsində, yəni bir şey büyük günahdırsa, ondan bəddən çəkinmək lazım. Bəddən yəni nə deməkdir? Yerli dibli. Mümkün deyil ki, sən ona düşəsən. Əgər tohid əhlisənsə, mümkün deyil. Yəni, özünü o şeydə elə aparmalısan. Onsuz da düşürük. Yenə də görsən düşürük gəl. Ona görə Əli radiyallahu anhu, Peyğəmbər sallallahu aleyhi ve sellemdən nəsiyyət istəyəndə, Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir ki, deyir, səddidu və qaribu. Diqqət elə bu nəsiyyətə. Deyir, səddidu və qaribu. Deyir, dost doğru ol. Əgər dost doğru olub bacarmasan, heç olmasa yaxın düşdü. Yaxın düş. Yəni, sən ne yeməlisən? Deməli, deyilsən ki, bu günah məndə var da. Bu tohidin təhqiqini aparıb səndən. 70 mindən çıxmısan sən. Nəinki 70 mindən çıxmısan, əzab əhli ola bilərsən. Sən deməlisən ki, yox, mümkün deyil buna düşün. Sən belə olmalısın. Onsuz da yenə də insanıq. Düşürük o şeyə. Qəstən yox, şeytan alladıb düşməyə. Bizi salmalıdır. Və yaxud da ki, yəni öz insanlığımız, nəfsimizə uyub düşməliyik ora. Belə, amma qəstən gedib düşün buna, bu tohiddə problemdir. Ona görə, yəni Məkkənin qarilərindən biri dua edir. Ya Allahım, biz səni, yəni sevmədiyimiz üçün sənə asi deyilik. Lakin şeytan bizi azdırır, deyir. Şeytan bizi azdırır, bizi o əməli gözəl göstərir. Nəfslərimizə qalib gələ bilmirik, ona görə bu günaha düşürük. Allahım bizi bağışla. Gör, duaya bax, subhanallah. Allahım, biz səni sevmədiyimizə görə düşməmişik bu şeyə. Ona görə, yəni insan, bax, necə etiraf edir Allah'a. Deyir ki, Allahım bizə gözəl göstərir. Yəni o deməkdir ki, insan, tohid əhli, qəhsən gedir o günaha etməməlidir. Bu insanın tohidinin, yəni problemli olmasından danışır, xəbər verir yəni. Və həmçinin, deməli, hansılar oldu? Tohid, şirk öyrənmək. İkinci, fərzlərin üzərində möhkəm olmaq. Böyük günahlardan çəkinmək. Sonra hansıdır? Ha, şeyh, deyil. Yox. Kiçik günahlarda davamiyyətli olmamaq. Ola bilsin bir şey kiçik günahdır. Bağışlanır. Allah Azze ve Celle Quran-ı Kerimdə buyurur ki, İn təcdənibu kəbəyə mə tunhəvnə ənhunu kəffir ankum seyyətikum və nudxilkum mudxələn kerimə. Əgər siz qadğan olunmuş böyük günahlardan çəkinsəz, sizin kiçik günahlarınızı bağışlayarıq. Əlləzinə yectənibunə kəbəirəl ismi vəl fəvahiş illəl ləməm. O kəslər ki, böyük günahlardan və fuhuş işlərdən çəkinirlər. Ləməmlər istisnadır. Yəni, biz ləməmləri bağışlayarıq. Ləməm nədir? Əs-səğair. Yəni, kiçik günahlar. Lakin, kiçik günahlarda davamiyyətli olmaq insanın böyük günahı kimi təsir edir. Hətta bəzən böyük günahdan pis təsir edir. Çünki insan böyük günaha düşən kimi elə bir tövbə edir ki, Allaha və deyir, o tövbədən Allah sevinir. Deyir ki, Allah heç o qədər sevinir ki,
Deyir, hətta o dəvəsini tapan kişidən daha çox sevinir. Yəni, səhrada dəvəsini itirmişdi, tapandan önce sevinir. Allah deyir, ondan daha şiddətli sevinir. Qul tövbə edəndə Allaha. Ona görə Allaha sevindirmək istəyən istiğfar elə, tövbə elə. Bir ki, o tövbə Rəbbini sevindirir, subhanallah. İstəməzsən mi ki, Rəbbini sevindirəsən? Yəni, Allahım məni bağışla, Allahım tövbə edirəm. Qına öz nəfsini, vallahi Allah özünü qınayanı sevir. Ona görə Allah subhanallah ikinci nəfsə nə deyir? Deyir ki, Lə uqusimu bi yevmil qiyamə və lə uqusimu bin nəfsil ləvvamə. Qiyamətə and olsun və özünün qınayan nəfsə and olsun. Alimlər, bu barədə təfsir alimləri deyilər ki, yəni, bir xeyir ondan geçsə özünü qınayar. Deyək ki, subhanallah, çatmadım o xeyir. Deyir, bir günaha düşsə özünü qınayar. Deyir, bir xeyir əlindən çıxsa özünü qınayar. Bir fəzilətə çatmayanda özünü qınayar ki, niyə mən buna çatmadım, niyə əməl etmədim? Deyir, bax, budur özünü qınayan nəfs. Və sonra dördüncü, bu beşinci, bu dördüncü idi. Kiçik günahlara davamiyyətli olmamaq və hətta hədis əhli kiçik günahlarda davamiyyətli olan insandan hədis qəbul etməzdir. Deyirlər ki, bu kişinin ədələsi yoxdur. Yəni, hədis elmində ədələ şərtlərdən biridir. Yəni, dinində problem var bunun. Əgər insan deyir, kiçik günahlarda davamiyyətli olursa, o deyir, Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərini heç vaxt qoruya bilməz. Bax, təsəvvür et. Gör, hədisləri qorumağa kimlərə neyniblər? Yəni, kimlərə ərmağan ediblər? Kimlərə ehtibar ediblər? Yəni, hər kəs hədisləri qorumuyub. Əgər o kəs ki, onun dini yerində olmayıb, əslən o hədis elminə girən insan olmayıb. Ola bilər də insanın daptında, yaddaşında problem ola bilərdi. Yəni, yaddaşı zəif ola bilərdi, bunu keçərdilər. Amma o kəs ki, onun dinində problem birbaşa ondan götürməzdir. Ona görə cəhd tədil elmində əsas cəhlar, ədalət tərəfin, yəni din tərəfində deyil, yaddaş tərəfindədir, dap tərəfindədir. Çünki din tərəfinə heç ümumən baxmayıblar ki, bu dini yoxdursa, bu apşı danışmağa deyməz bunun haqqında. Nəinki onu car eləmək, nəinki onu demək ki, bu adam zəifdir, bu adam saduqdur, adam və s. Əziz ilmini öyrənənlər bunu daha yaxşı bilir. Ona görə, deməli, bu beşincisi idi, yəni dördüncüsü idi. Beşinci odur ki, bidətlərdən uzaq durmaq. Bilirsiniz ki, İmam Əvzai'dən gələn rəvayətdə İmam Əvzai rahimullah buyurur ki, bir dəfə şeytan deyir ki, deyir, insanları elə bir günaha salacam ki, deyir, onlar deyir, bu günahdan dönə bilməyəcəklər. Deyir ki, bəs ona deyirlər ki, bəs istiğfar və istiğfar var axı insanların əlində. Necə yəni dönəməyəcək? Düşəcək, deyəcək, Rəbbim bağışla. Düşəcək, deyəcək, Rəbbim bağışla. İstiğfar, Allah Azə və Cəllə qapını açıq qoyub. Qiyamətə qədər, ölənə qədər istiğfar açıqdır. Deyir ki, yox. Mən onları elə bir günaha salacam ki, onlar ona düşəcəklər və onlar deyir, heç ağlına gəlməyəcək ki, bu onlar üçün günahdır və heç vaxt istiğfar etməyəcəklər. Deyir, bu da deyir, bidətlərdir. Deyir, onlar düşəcəklər bidətlərə və onlar bilə biləcəklər ki, onları yaxşı edirlər. Ona görə Allah Azəvə Cəllə onlar haqqında buyurur ki, Qul həl nunəbbi'ukum bil əxsərinə əmələ əlləzinə dallə səyuhum fil həyəti dünya və hum yəxsəbun ənəhum yuxsinunə sunə. Deyir ki, sizə əməlləri barədə ziyana uğrayanlar haqqında xəbər verim mi? Ona deyirlər ki, Allah Azəvə Cəllə buyurur ki, deyir ki, o kəslər ki, əlləzinə dallə səyuhum fil həyəti dünya. Dünya həyatında səyləri puça getdi, zaya getdi, zəvalətə getdi. Amma sonra baxın ki, və hum yəxsəbunə ənəhum yuxsinunə sunə. Deyir, onlar elə bilirdilər ki, onlar elə haldaydılar ki, orada vav nədir? Həliyyət. Vav həliyyət. Yəni, onlar elə haldaydılar ki, elə bilirdilər ki, onlar yaxşı edirlər, gözəl edirlər. Fikir ver, bidətçi elə bilir ki, özü yaxşı edir. Ona görə yaxşı, insan yaxşı şeydən, onun özünə görə salih əməldən tövbə edərmi? Gör, şeytan necə bidətə salıb. Ona görə insan sünnəni öyrənməlidir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsinə möhkəm yapışmalıdır ki, yəni bidətlərdən uzaq dursun. Və çox uzatmaq istəmirəm bu arada. Biraz mövzu çoxdur. Altıncı və ən sonu, məxluqatın
haqqına girməmək. Məxluqatın haqqına girməmək. Çünki məxluqatın haqqı ucadır Allah qatında. Qayda var ki, usul elmində, qavayd elmində, ki, haqqullah aləl-müsamahə və haqqul məxluq aləl-müşahəhə. Allahın haqqı müsamahədir. Allah öz haqqını əff edir. Nə qədər Allahın haqqına giririk, Allah bizi bağışlasın. Bütün günahlar, bütün asiliklər Allahın haqqındandır. Əgər Allah Əzzə və Cəllə öz haqqını bizə bağışlamasaydı, zəlil olardıq biz. Allahın rəhmətindən ki, Allah bağışlayıb. Deyir ki, Ya ibadi, innakum tuznibuna fil leyli və nəhar və ənə əğfiru zunubə cəmiyən. Ey qullarım, siz gecə gündüz günahlar edirsiniz. Və mən də bütün günahları bağışlayıram və məndən bağışlama diliyim və sizi bağışlayayım. Subhanallah. Və məxluqatın haqqına girmək tohidi naqisləşdirən səbəblərdəndir. Çünki məxluqatın haqqına girməməyi əmr edən kimdir? Allah Azzə və Cəllə. Nə qədər insanların haqqına girirsən, bil ki, o qədər tohiddə problem var. Baxın, Allah Rasulü sallallahu aleyhi və səlləm hədisinə. Bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sahabələrin qabağına çıxır, önünə çıxır, diqqətli ol. Çox önəmli hədisi var. Deyir ki, sizdən kimin namusuna sataşmışam? Gəlsin, bu namusumdur, namusunu mənə alsın. Allah akbar. Bax nə deyir hədisdə. Deyir, kimin namusuna sataşmışam? Gəlsin, bu namusumu mən, haqqını alsın məndən. Sallallahu aleyhi ve sellem. Və sonra deyir ki, sizdən hansı kişinin, yəni dərisinə sataşmışam, canına sataşmışam, nəsə ziyan vurmuşam? Deyir ki, gəlsin, bu mənim dərimdir, deyir. Gəlsin, haqqını mənə alsın. Və sonra deyir, sizdən hansı kişinin malını əlindən almışam, bu mən, bu da mənim malım, gəlsin malını məndən alsın. Və sonra bax nə deyir, hanım, çox təəccüblüdür burası. Deyir ki, sizdən kimsə ehtiyat edib, məndən gəlib haqqını almağına utanmasın və deməsin ki, mən durub Allah Rasulü sallallahu aleyhi və səlləmdən münaqişəm mi, düşmənçilik mi edəcəm? Bax, Allah Rasulü bu sözləri deyir, ha. Bu Allah Rasulundur, bu şərh deyil. Hədisin şərhi deyil bu. Allah Rasulü özü deyir bu sözləri. Deyir ki, deməsin ki, utanmasın ki, çəkinməsin ki, mən Allah Rasulü düşmənçilik eləyəcəm, münaqişə eləyəcəm. Deyir, gəlsin məndən alsın, vallahi mənim xislətimdən deyil, deyir. Kimlənsə düşmənçilik eləmək, kimlənsə mübahisə eləmək, mənim xislətimdən deyil. Gəlsin, haqqını götürsün. Nə qədər ki, Rəbbimə qovuşmamışam, haqqını məndən götürsün. Allah akbar. Allahın Rəsulu sallallahu aleyhi ve sellem. İndi gör bizim, kiminsə bizim üzərimizdə haqqı varsa, gör biz nə qədər onu neynəməliyik, o haqqı aparmalıyıq yəni. Müir alimlər deyir ki, qiyamət günü gəlməmişdən halallaş. Elə qardaşlarımız olub ki, demişik ki, halallaşaraq vəfat ediblər. Nə bilirsən haqqını halal edəcək, etməyəcək. Nə bilirsən, sabah o qardaş dünyasını dəyişməyəcək və sən dünyanı dəyişməyəcəksən, haqqın onun üzərində qalacaq, qalmayacaq. Allahla belə mi görüşmək istəyirsən? Bu hamısı tohiddə olan naqisliklərdir. Ona görə, əgər kim tohidi gerçəkləşdirmək istəyirsə, bu 6 məsələyə diqqət eləsin. Və həqiqətən Peyğəmbər sallallahu aleyhi ve sellem ölüm ayağında qorxurdu və onu ölüm bihuşluğu almışdı. Deyir ki, innəlil məut səkərat, ölümün bir huşluğu var, əlini suya batırardı, üzünə vurardı. Və belə rəvayətlər çoxdur. Yəni, Allah Rasulü sallallahu aleyhi ve selləmdən sadəcə uzatmaq istəmirəm. Burada müəllimlər də var. Allah bərəkət versin. Biraz uzun oldu, haqqınızı al edin. Allah sizə bərəkət versin. Allah da bizi tohidi təhqiq edən qullarına eləsin. Və bizi bağışlasın, bizi əff eləsin. Axırı davana, elhamdülə rabbil aləmin. Subhanəkəllahu və hamdik. Əşhədu ən lə iləhə illə əntə əstəğfiruka və ətubu ilə.